İndiyədək vətəndaş şəxsi məqsəd üçün birbaşa özü ay ərzində bir dəfə olmaqla 1500 dollardan artıq olmayan malları ölkəyə gömrük rüsumundan azad şəkildə gətirə bilirdi. Nazirlər Kabinetinin qəbul etdiyi yeni qaydalara görə isə artıq bu rəqəm 800 dollara endirilib. Həmçinin bundan sonra eyni fiziki şəxsin adına elektron ticarət, poçt vasitəsilə rüsumsuz 300 dollarlıq mal gətirməyə icazə verilir. Hansı ki, bu məbləğ 1000 dollar idi. Əvvəlki qaydalarda burada ayda təqvim ayında bir dəfə ifadəsi yox idi. Yeni qaydalarda təqvim ayında bir dəfə ifadəsini əlavə etməklə vətəndaşlara sadəcə bir dəfə bu imkandan istifadə hüququ yaradıldı. Bu nə deməkdir? Yəni siz 300 dollarlıq deyil, 50 dollarlıq məhsul gətirsəniz artıq gömrük ərazisinə, bu o deməkdir ki, sizin həmin təqvim ayı üçün müvafiq güzəşlərdən istifadə hüququnuz məhdudlaşdı. Yəni siz artıq əvvəlki dövrdə 1000 dollarlıq icazə verilirdi. Siz bir məhsulu 300 dollara, ikinci məhsulu 500 dollara, üçüncünü 200 dollara gətirə bilərdiniz. Ay ərzində 1000 dollar toplandısa, ondan sonra artıq rüsumların hesablanması başlayırdı. Amma yeni qaydalarda elə deyil. Yalnız bir dəfə müvafiq imkan verilir. Və siz o bir dəfə ərzində əgər hər hansı bir 100 dollarlıq, 50 dollarlıq məhsul gətirmisinizsə, 300 dollarlıq sizə verilən güzəş limiti artıq həmin ay üçün qüvvədən düşür. Ekspert Rəşad Həsənovun fikrincə, yeni qərar bir mənalı olaraq vətəndaşların şəxsi istifadə məqsədi ilə mal almaq imkanlarını məhdudlaşdırır. Xüsusilə sərhəd bölgələrində yaşayan və xırda ticarətlə məşğul olan ailələrin gəlirlərinə ciddi şəkildə neqativ təsir göstərəcək. Siz artıq xaricdən bu məhsulu gətirməkdə maraqlı deyilsinizsə, məcburən yerli şirkətlərin xidmətlərinə müraciət edəcəksiniz. Çox rahatlıqla artan tələb fonunda yerli şirkətlər, tədarüksüz şirkətlər qiymətləri artıra biləcəklər. Və dolayısıyla ölkədə hansısa formada bir tərəfdən əgər müvafiq qaydalar fiskal gəlirlərin artmasına xidmət eləyirsə, yəni hansısa formada gömrük rüsumlarının yığımını artırmasına səbəb olursa, digər tərəfdən amma daxili bazarda qiymətlərin artmasına gətirib çıxarda bilər müəyyən xüsusi məhsul növləri üzrə. Ekspertin fikrincə, mövcud vəziyyətdə böyük kargo şirkətlərinin fəaliyyətinə, gəlirlərinə ciddi təsir baş verməyəcək. Burada əsas çətinlik daha çox fiziki şəxslərin sifarişlərinə hədəflənən kiçik kargo şirkətlərinin fəaliyyətində yaranacaq. Çünki səmərəli aşağı düşdükcə, imkanlar azaldıqca müraciətlərin də sayı azalacaq. Nəticədə prosesin sonunda bu şirkətlərin bir qismi bazardan çıxmış olacaq. Yılmar Məmmədli, Eşad Mətləboğlu, Baku TV.